Pensiya təminatı sistemi nədir? Pensiya təminatı sistemi dövlətin həyata keçirdiyi sosial müdafiə siyasətinin ən mühüm və əsas istiqamətlərindən biridir. Yeni işə daxil olarkən sizinlə bağlanan əmək müqaviləsi əmək və sosial hüquqlarınızın təminatçısına çevrilir. Əmək müqaviləsi əmək haqqı, iş və istirahət vaxtı, əmək intizamı, həvəsləndirmə tədbirləri, intizam məsuliyyəti, əmək mübahisələri və onların həlli qaydası kimi vacib və zəruri məsələləri nizamlayır. Əmək haqqını qeyri-legal alan işçilər, məzuniyyət haqqının, xəstəlik və işdən çıxma müavinətinin tam həcmdə ödənilməməsi ilə rastlaşa, ipoteka və digər kreditləri almaq hüququndan və ən əsası, gələcəkdə layiqli pensiya təminatından məhrum ola bilərlər. Bəs pensiya hüququ necə yaranır? Gələcəkdə pensiya hüququnun yaranması üçün vətəndaşın ən azı 25 il sığorta stajı yaxud stajından asılı olmayaraq 40.320 manat pensiya kapitalı olmalıdır. Əmək müqaviləsinin bağlanması əmək hüququnuzun rəsmi qaydada tanınmasına və qorunmasına, eləcə də gələcəyinizin etibarlı təminatçısına çevrilir. Əmək müqaviləsi gələcəyinizin etibarlı təminatçısıdır.